Talasemiya, hemofiliya, eləcə də leykoz xəstəliyindən əziyyət çəkənləri üçün qan ehtiyatının yaradılmasına dəstək məqsədilə Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin təşəbbüsü ilə qan vermə aksiyası keçirilir. Respublika Mərkəzi Qan Bankının işçiləri tərəfindən sağlamlıq imkanları əvvəlcədən müəyyənləşdirilən donorlardan toplanan qan ehtiyatı talasemiya, hemofiliya xəstəliyindən əziyyət çəkən uşaqlar üçün istifadə olunacaq. Qan bankına müraciət etdikləri zaman temperaturlarına baxılır. Əgər həkim uyğun görürsə ki, bəli, bu donor qan verə bilər, ondan sonra donor qan vermə otağına dəvət olunur və orada qanını verir. Kişilər ildə 4 dəfə qan verə bilərlər, qadınlar ildə 3 dəfə qan verə bilərlər. Və yaşı 18-65 yaş arasında olan hər bir praktiki sağlam insan qan verə bilərlər. Təxminən 200-300 nəfər burada gəlib donor kimi qanını verir. Aksiyaya qoşulanlar qan xəstəliyindən əziyyət çəkən uşaqlar üçün könüllü qan verməyin xeyirxah və savab iş olduğunu vurğuladılar. Onlar belə aksiyalarda yaxından iştirak etməyin vətəndaşlıq borcu olduğunu bildirdilər. Məqsədimiz hemofiliya, talasemiya xəstəliyindən əziyyət çəkən insanlar, uşaqlar üçün qan ehtiyat bankının formalaşmasında iştirak edirik. Bugün ilk dəfədir həyatımda qan verirəm, lakin bu çox şərəfli bir işdir. Davamı olaraq iştirak edəcəm. Və bizim hər birimizin borcudur ki, bu qan azlığından əziyyət çəkənlərin hər birinin yanında olaq. Qeyd edək ki, götürülən qan nümunələri laboratoriyada müayinə edildikdən sonra talasemiyadan əziyyət çəkən uşaqlara yardım etmək məqsədi ilə istifadə olunacaq. Qan verək, həyat bəxş edək çağırışı ilə baş tutan aksiya bugün və sabah davam edəcək. Nilufər Səlim, İbrahim Orucov, Space Xəbər.